Sonuncu sualımız budur ki, Kufə şiələrindən İmam Hüseynə kömək edən oldumu? Bəli, bəzən ümumiyyətlə bu deyirlər İmam Hüseyni şiələr öldürdü falan. Bu cür söhbətlər gəzir. İlk növbədə bunu deyim ki, Muaviyyənin vaxtında Kufə şiələri azalmışdılar. Yəni Muaviyyə onları bəzilərini Hücr ibn Ədiyin, yəni məsələn timsalında bəzilərini öldürmüşdü, bəzilərini də sürgün eləmişdi. Əslində bəzi sürgün olunanlar, ölənlər, yəni bu adamlar var idi. Şiələr azalmışdılar əslində. Amma onu ilə belə İbn Ziyad yenə də qorxduğundan Kufənin giriş-çıxışına 500 nəfər keşikçi dəstə təyin eləmiş ki, İmam Hüseynin karvanına qoşulan olmasın, şəhərdən qaçıb şiələrdən qoşulanlar olmasın. Amma onunla belə yenə də o keşikçilərdən yayınıb, yəni gizli şəkildə qaçıb İmam Hüseynə qoşulan şiələr oldu. Məsələn, İbn Sümamə, Əbu Sümamə Ömər Saidi, Həbib ibn Məzahir, Yezid ibn Sabit, Bureyd ibn Xuzeyr, Müslim ibn Övsəcə, Müslim ibn Kəsir və s. bir çox səhabələr, şiələr var idi ki, bəziləri səhabə olublar, bəziləri tabiin, qoşuldular İmam Hüseynə. Və ikinci dəstə onlar idi ki, bəziləri, məsələn, Həllac ibn Ömərdad var idi aralarında, Əbdürrəhman ibn Məsud var idi. Bunlar qoşulub qaça bilməmişdilər şəhərdən. İbn Ziyadın qoşununa qoşulub gəlmişdilər Kərbalaya və orada keçid elədilər İmam Hüseynin qoşununa. Bunlar da var idi. Bir də bir neçə nəfər onlar Kərbalada şəhid olmadılar, amma heç də onlardan aşağı rəşadət göstərmədilər. Onlar, məsələn, Abdullah Həmiri ilə Qeys Seydabinin adını çəkmək olar ki, onlar nə etdilər? Onlar qasid idilər əslində. Məktub aparıb gətirdilər şiələr arasında İmam Hüseynə. Kərbəla hadisəsindən sonra onlar tutuldular dövlət tərəfindən, İbn Ziyad tərəfindən. Nə qədər işgəncəyə məruz qalsalar da, şiə yoldaşlarının məktublarını heç kəsə vermədilər, əllərində olan o gizlətdikləri. Və nə qədər işgəncə altında öldülər, şəhid oldular. Amma bu, yəni heç kəsi satmadılar, belə deyək. Və bu heç də aşağı bir iş deyil. Hətta deyərdim ki, işgəncə altında o iradəni, əzmi göstərmək döyüş vaxtı üzbəüz döyüşüb şəhid olmaqdan da çətin bir şeydir. Çox ağır bir şeydir. Yəni onlar bunu eləmişdilər amma. Bəli, məsələ amma şiəli deyəndə o bəs gələnlər, çağıranlar tək 3-5 nəfər məktub yazmamışdı, çox adam. Məsələ budur ki, şiə deyəndə mən həqiqətən əqidəvi şiədən danışıram. Ona qalsa Şimri bin Zilcöfşən ki, Kərbalada İmam Hüseynin artıq yaralı idi, gəldi, başını kəsdi. Onun özü İmam Əlinin tərəfində olub bir vaxtlar. Yəni o məsələ həmin vaxtı onun siyasi maraqları Əlinin tərəfində olmağı tələb eləyirdi. Sabah Hüseynin qarşısında olmağı tələb eləyir, orada o cür idi. Yəni onun qarşısında durmuşdu. Məsələn, onun yanında qarşı tərəfdə şiələrin olmamasına sübutlardan biri budur ki, Muxtar Səqəfi bir neçə il sonra qiyam qaldırır və İmam Hüseynin qatillərindən qisas alır. Onun öldürdükləri sırasında bir nəfər də olsun şiənin adı keçmir. Ki, bu şiə idi, bunu öldürdü. Yoxdur. Bundan əlavə İmam Hüseynin özü də Kərbalada olanda qarşı tərəfin qoşununa ey Ali Süfyan şiələri deyərək səslənir. Yəni ey Süfyan ailəsinin şiələri. Əgər öz şiələri olsaydı, deyər ki, siz mənim şiələrimsiniz. Amma o Süfyan ailəsinin şiələri olaraq onlara səslənir. Bu da bir sübutdur ki, yəni Kərbalada ya şiələr İmam Hüseynin yanındaydılar, ya sonradan həmin o tutulub şəhid olanlar idi, yaxud da qoşula bilməmişdilər, yəni çıxa bilməmişdilər şəhərdən, ola bilər kimlərsə qalmışdı, yaxud nə bilim, bəlkə kimsə həbsdə olub, harda olub, yəni bu cürlə. Ya çatdıra bilməyib, olub, yəni bəziləri də sonradan gəlib görüb ki, iş işdən keçib, çatdıra bilməyib qafiləyə. Yəni şiələr, yəni qarşı tərəfdə şiə yox idi bir sözlə.